Bakı metrosunda sərnişinin halı pisləşib. Oxu az xəbər verir ki, hadisə səhər saatlarında metronun Nizami stansiyasında qeydə alınıb. Gənc qız bir anda huşunu itirərək yerə yıxılıb. Bakı metropoliteni GSC-nin mətbuat xidmətinin rəisi Bəxtiyar Məmmədov sorğumuza cavab olaraq bildirib ki, gənc qızın halı pisləşib və metropoliten əməkdaşları ona yardım ediblər. Xanım sərnişin üçün təcili tibbi yardım briqadası çağırılıb. Təcili yardım gələnə qədər polislər və metropoliten əməkdaşları sərnişinə ilkin yardım göstəriblər.